Bu oğullarımızın da qəhrəmanlığı sayəsində bugünkü gündə də Qarabağımız tam azaddır. Bu niye sana diyor? Ya o maçı götürsen. Ucarda 2-ci Qarabağ müharibəsinin şəhidi, xüsusi təyinatlı qüvvələrin kiçik giziri Kərim Əliyevin anım günü keçirilib. Anım mərasimində rayon rəhbərliyi, şəhid ailələri, qazilər, eləcə də rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. İştirakçılar əvvəlcə şəhidin rayonun Alpod kəndində dəfn olunan məzarını ziyarət edib, önünə tər qərənfillər düzüblər. Çıxış edənlər xüsusi təyinatlı qüvvələrin əfsanəvi taborunun şəhidi Kərim Əliyevin keçdiyi döyüş yolundan söhbət açıb, onun göstərdiyi qəhrəmanlığı dilə gətiriblər. Bildiriblər ki, Kərim kimi igid, cəsur Azərbaycan oğullarının şücaəti ilə 30 ildən artıq tapdaq altında qalan torpaqlarımız işğaldan azad olundu və biz bütöv bir Azərbaycan olduq. Bütün bunlara görə biz onlara hər zaman borcluyuq. Şəhidin atası Məhəmməd Əli Əliyev tədbirin təşkilinə görə iştirakçılara öz minnətdarlığını bildirib. Şəhid atası qeyd edib ki, şəhidlərin yad edilməsi, eləcə də onların adlarının əbədiləşdirilməsi gənc nəsildə vətənpərvərlik hissinin oyanmasına səbəb olur. Məlumat üçün bildirək ki, şəhid Kərim Əliyev 1998-ci il avqustun 31-də Ucar rayonunun Alpod kəndində anadan olub. 2004-2015-ci illərdə Alpod kənd tam orta məktəbində təhsil alıb. Kərim Əliyev 2016-2018-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. Azərbaycan ordusunun kiçik giziri olan Kərim Əliyev 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Cəbrayılın, Füzulinin və Qubatlının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Kərim Əliyev oktyabrın 19-da Qubatlı döyüşləri zamanı şəhid olub. 27 sentyabr Vətən müharibəsinin başlanmasının günüdür. Məhz bugünkü günə qədər də bildiyimiz kimi döyüşən oğullarımızın, rayonlarımızın azad olunması, hər birinin kəndinin, qəsəbənin azad olunmasında verdiyimiz şəhidlərimizin günbəgün evlərimizə onların qəhrəmancasına şəhid olması daxil olur. Bu oğullarımızın da qəhrəmanlığı sayəsində bugünkü gündə də Qarabağımız tam azaddır. Ali Başkomandanımızın verdiyi əmrləri ordumuz tərəfindən yüksək qiymətləndirilərək, cəmiyyət arasında yüksək qiymətləndirilərək, dəmir yolu ətrafında toplaşaraq o torpaqlarımızı mənfi düşməndən azad etdik. İstərdik ki, gələcək illərimizdə də belə tədbirlərin, şəhidlərimizin bu qaydada yad olunması və onların ruhu qarşısında baş əyməyimizi heç vaxtı unutmayaq. Çünki onlar bizlərə bu qələbəni bəxş etdi. Torpaqlarımızı onlar azad etdi. Xocalıda, Xankəndində, Əsgəran kimi torpaqlarda Ali Başkomandanımız şəxsən özü bayrağımızı dalğalandırdı. Ordumuzla bərabər, əskərlərimiz və zabitlərimizlə bərabər. Bu günlərin bütün müsəlman xalqı fəxr edir ki, onun qalib ordusu, qalib prezidenti var. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən də Kərim Əliyevin atası olaraq bu günlərim oğlumun il dönümü ilə bağlı Azərbaycanımızın müxtəlif rayonlarından şəhidimizi ziyarətə gələn hər bir kəsə təşəkkürümü bildirirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün şəhid Kərim Əliyev Azərbaycan Respublikasının prezidentinin sərəncamına əsasən ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Xocabəndin azad olunmasına görə, igidliyə görə medalları, eləcə də Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Allah şəhidimizə rəhmət eləsin. Şahnaz Əliyeva, Aqil Əsədov, xüsusi olaraq Dinaz TV üçün.